Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Ələtfəs tərəf avtomobil yolunun Salyan şəhərindən keçən hissəsində baş verən qəzada kəllə beyin travması alan Salyan şəhər 4 saylı orta məktəbin 10-cu sinif şagirdi, 40 çırap kənd sakini. 2008-ci il təvəllüdlü Məlikzadə Fərid Xalıqoğlu axşam saatlarında xəstəxananın reanimasiya şöbəsində ölüb, Medbuataz Lentaza istinadən xəbər verir ki, ötən gün axşam saatlarında rayonun aşağı Kürkənd kəndi ərazisindən keçən hissəsində yolda təmir işləri aparan Əsacman markalı avtomobilin sərnişin daşıyan mikroavtobusun qarşısına çıxması nəticəsində 11 nəfər müxtəlif dərəcəli xəsarətlərlə Salyan xəstəxanasına yerləşdirib.